Selam hürmetli müəllimlər, bugünkü mövzumuz Advanced Grammar in Use Martin Heavens kitabından 51-ci bölmədir. Unit 51. All, all of, who, every, each ifadələrinin istifadə qaydasına baxacaq indi. Baxaq indi, all, bir də all of. We sometimes use all after the noun each refers to. Biz bəzən olu onun istinad etdiyi isimdən sonra istifadə edirik. Bu şəkildə, yəni isimdən sonra istifadə olunur. His songs all sound much the same to me. Onun mahnılarının hamısı mənə eyni gəlir. We all think Kusha is working too hard. Biz hamımız düşünürük ki, Kusha çox işləyir. Bunun hər ikisində biz həmçinin all of his songs de deyə bilərik, all of us da deyə bilərik. Yəni gördüyünüz kimi ya deyirik we all we deyə bilmərik. We all deyirik ya da all of us deyirik. His songs all və yaxud all of his songs bu şəkildə deyirik. Note that we usually put all after the verb be and after the first auxiliary verb if there is one. Deməli, biz qeyd edin ki, biz olu to be fiilindən sonra və birinci köməkçi fiildən sonra istifadə edirik, əgər bir dənədirsə. Baxaq indi, they are all going to Athens during the vacation. Onlar tətil müddətində Athens-ə getdilər. Hamısı Athens-ə getdi, yəni gedəcək mənasında, gedir, gedəcək mənasında. Deyə bilmirik ki, biz burada they all are going bu şəkildə deyə bilmərik. You should all have three question papers. Siz hamınız 3 sual, yəni kağızları və yaxud materialı götürə bilərsiniz. Götürməlisiniz. Biz deyə bilmərik ki, you all should have bu şəkildə istifadə edə bilmirik. Amma xüsusi vurğu etmək istəsək danışıq dilində yol istifadə edə bilərik. Amma danışıq dilində təbii ki, biz akademik ingilis dili olduğu üçün, qrammatika akademik olduğu üçün biz bundan istifadə edə bilmərik. Yəni, bu spoken English-da keçərlidir. To make negative sentence with all or all of, we usually use not all of, not all, rather than all not. Yəni, all not çox da istifadə olunmayan qaydadır. All not istifadə olunur, yalnız bəzən informal ingilis dilində istifadə olunur. Yəni, ümumiyyətlə, akademik ingilis dilində not all, not many, not much, not enough bu şəkildə istifadə olunur. Yəni, buna diqqət etmək lazımdır. İndi bu cümləmizin tərcüməsinə fikir verək. Not all of all the seats were taken və yaxud not all of the seats were taken. Nə deməkdir? Yəni, oturacaqların hamısı tutulmadı. Yəni, gördüyünüz kimi ofu istifadə edə bilərik, etməyə də bilərik. Və həmçinin informal spoken English-da the seats were not all taken şəklində istifadə olunur. Note that not all or not all of and none of have a different meaning. Compare. Qeyd edin ki, not all və yaxud not all of və none of-un müxtəlif mənaları var. Müqayisə edək. Not all my cousins were at the wedding. Not all of my cousins were at the wedding. Bu nə deməkdir ki? Nə deməkdir? Yəni, bəziləri oradaydı, bir neçəsi oradaydı, bir neçəsi yox idi mənasında not all gedirsə. Some of them were there. Onların bəziləri orada idi. Bir neçəsi orada idi. Adətən inkar cümləsindən əvvəl sam bəzi, yəni notdan əvvəl sam işlənərsə bəzi mənasında verir. Burada bir neçəsi mənasında verilibdir ki, onların bir neçəsi orada idi. None of my cousins were at the wedding. Bu nə deməkdir? Heç biri orada deyildi. Not one of them was there. Yəni, onların heç biri orada deyildi. Bir dənəsi də orada deyildi mənasındadır. Yəni, not all, not all of bərabərdir, none of demək deyil. Çünki not all
not all of beraber some of deməkdir. None of isə not one of demək. Yəni onların heç biri orada yox idi. Amma not all of deyəndə biz bir neçəsi orada idi deyə bilərik. Yəni deyirik, yəni tərcüm olaraq o qaydadadır. All and who. Before singular countable nouns, we usually use the who rather than of the. Sayılan tək isimdən əvvəl biz adətən the who istifadə edirik, all the istifadə etmirik mənasında. They were not able to stay for the who concert. Yəni ki, onlar konsertdə tamamilə, yəni bütün, yəni konsertdə başdan ayağa kimi, yəni başlayandan sonunaca otura bilmədilər. All the concert demirik, yəni. Bunu demirik, bunu işlətmirik. The who concert deyirik. However, we can say all day, all week, all night, all month, all winter. Bunlar deməli gün, həftə, gecə, ay, qış deyə bilərik. Bu şəkildə deyə bilərik. Ancaq biz onu all October deyə bilmərik. Aylarla verə bilmərik. Yəni bu qaydada istifadə edə bilmərik və yaxud deyə bilmərik ki all Monday, all Tuesday və yaxud all 2001, all 21st May bu şəkildə istifadə edə bilmərik. Yəni bunlarla verə bilmərik. Ancaq biz verə bilərik onu. Day, week, night, month, winter. Yəni biz təqvimlə onu verə bilmərik. Yəni oktobra, ondan sonra yəni May bu şəkildə verə bilmərik. Informal kontekstdə istifadə olunur. O da bizə yəni bizə lazım deyil, bizə akademik ingilis dili lazımdır. All the time deyə bilərik, all the way deyə bilərik. Yəni all the time həmişə mənasında dərsində, all the way bütün yollar mənasındadır, yəni bütün yol mənasındadır. And in informal speech we can use all the with things that we see as being made up of parts. All the world, all the house, all the city, all the country, all the department. Harada istifadə edirik biz bunu? Informal speech-də, yəni bizə lazım olmayan, yəni qeyri-formal nitqdə, danışıq dilində istifadə edə bilərik. Biz bunu yalnız danışıq dilində istifadə edirik, yəni normal akademik ingilis dilində biz istifadə etmirik. After the fire, the whole city was covered in dust. Deməli, yanğından sonra şəhərin, bütünlüklə şəhər, yəni tam olaraq şəhər, tozla büründü. Amma biz informal speech-də bunu all the city-də deyə bilərik. Note that we can use entire instead of whole immediately before a noun. Biz whole-un yerinə isim, yəni isimdən əvvəl entire-də istifadə edə bilərik. Ya deyirik, the whole building şəklində istifadə olunur və yaxud deyə bilərik ki, the entire building və yaxud an entire building bu şəkildə istifadə edə bilərik. The whole building has recently been renovated, yəni yeniləndi, tamamilə bina yeniləndi, tamamilə mənasında, completely mənasında istifadə olunur. Before plural nouns, we can use all of, or who, but they have different meaning. Deməli, cəm isimlərdən əvvəl all of və yaxud who istifadə edirik, amma müxtəlif mənalarda. All the towns had their electricity cut off. All of the towns had their electricity cut off. Every town in the area. Yəni, nə deməkdir? Bütün o ərazidəki şəhərlərin hamısının yəni işığı kəsildi mənasındadır burada. Kəsildi işığını. Amma after the storm, whole towns were left without electricity. Yəni fırtınadan sonra bir neçə şəhərin, some towns görürsünüzmü? Bir neçə şəhərin işığı yəni keçdi. Yəni bir neçə şəhər işıqsız qaldı mənasındadır.
Sometimes we are completely affected. Not that we don't say who the towns. Çünkü niye deyə bilmirik? Məsəl üçün deyək ki, bəzi yerləri tamamilə, yəni bundan təsirləndi, bəzi yerlərin təsir altına düşdü, yəni elektrik kəsildi. Amma biz deyə bilmərik ki, who the towns. Çünki who sözü özü sifətdir. Sifət biz deyə bilərikmi ki, məsəl üçün deyək ki, məsələn deyək ki, good a girl. Good a girl. Ondan sonra good the girl. The girl. Görürsünüz, bunu deyə bilmədiyimiz kimi eləcə də biz who the girl da deyə bilmərik. Who the town da deyə bilmərik. Bu baxımdan yəni diqqət etmək lazımdır ki, who sözü sifətdir. Sifət isimdən İsmin düz yanında işlənir. Yəni, isimdən əvvəl işlənir. Onunla ismin arasında biz artikl istifadə etmirik. İndi gəlirik every each. Əvvəlcə bunu təkrar bir də gedək üstündən, sonra keçək every each-ə. All istinad etdiyi isimdən əvvəl, sonra işlənir bəzən. Gördüyünüz kimi, ya deyirik his songs all, ya da deyirik all of his songs. We all və yaxud all of us, all of us, all of we olmaz və yaxud us all olmaz, baxmayaraq ki, us boss deyirik, us boss var. Both of, yəni both of us deyə bilirik. Bu şəkildə yəni amma demirik ki, yəni oğlu biz bundan deyə bilmərik. As all deyə bilmərik. Amma they all deyə bilərik. They all deyə bilərik. Amma deyə bilmərik ki, biz them all bu şəkildə all of them istifadə olunur. Mübtəda vəzifəsində. Nəzərinizə çatdırım ki, mübtəda vəzifəsində them all deyə bilmərik. Sonra oğlu to be-dən sonra işlədirik və to be olmasın. Başqa köməkçi feillər olsun ki, onlardan sonra işlədirik. Amma biz xüsusi vurğu etmək istəyiriksə, yəni danışıq dilində, biz o həmin o köməkçi feildən əvvəl keçidə bilərik. Negativ, yəni inkar cümlələrini all-of-la düzəltmək istəyiriksə, inkarlığı biz ondan əvvələ veririk. İnkarlıq ondan sonra gəlirsə, bu danışıq dilindədir. Sonra not all of-la, not all-la, none of bərabər mənada deyil, fərqli mənaları var. Not all of o deməkdir ki, not all o deməkdir ki, bir neçəsi edirdi. Bir neçəsi etmirdi, bir neçəsi edirdi mənasında. Yəni not all of my cousins were at the wedding deyiriksə də, yəni mənim kuzenlərimin hamısı yəni toyda deyildi. Amma bir neçəsi toyda idi mənasında deyə bilərik. Amma none of my cousins were at the wedding deyiriksə də, burada artıq, yəni, heç biri yox idi. Heç biri gəlməmişdi. Onunla olun fərqi odur ki, o tamamilə bütövlüklə mənasında gedir. Amma kontekstdə baxmaqla, yəni, hul da bəzən deyərkən, hul zeynlə işlənirsə, tamamilə, yəni, completely mənasında gedir. Amma biz hul bəzi situasiyalarda who, some-ın sinonimi kimi istifadə edirik. Oldan sonra tək isim gəlmir, amma the who-dan sonra tək isim gəlir. Oldan sonra hansı tək isimlər istifadə olunur? Day, week, night, month, winter və s. Yəni, gün, həftə, gecə, ay, il, ay, fəsil. Yəni, bunlar işlənə bilir ingilis dilində tərcüməyini. Amma biz ayları adı ilə, ondan sonra təqvimlə, günlərin adı ilə biz onu istifadə etmirik. O istifadə olunmur təqvimlə falan. Sonra baxırıq indi, amma biz, yəni biz əgər bu bəzi sözlər var ki, onları onunla istifadə ediriksə, bu o mənadadır ki, yəni parçalardan ibarət, hissələrdən ibarət gördüyümüz şeylərə biz all the tək isim istifadə edə bilərik. Məsəl üçün deyək ki, all the world parçalardan ibarət, yəni
içərisində nələrsə var. Yəni house parçalardan ibarətdir. City ilə, country ilə, department ilə, yəni parçalardan ibarət, hissələrdən ibarət nələr isə biz gördüyümüz şeylərdə olsa istifadə edə bilərik. Misallar çəkilib, entire-də biz who-un yerində istifadə edirik. Yəni the who, entire deməkdir, bütövlükdə tam şəkildə deməkdir. The ilə istifadə olunursa entire-nin sinonimidir. Sonra all of-la who-un fərqi odur ki, müxtəlif mənaları var. Müxtəlif mənası odur ki, all of the towns və yaxud all the towns deyəndə tamamilə, yəni məsələn bu şəhərdir. Tamamilə bu nəzərdə tutulur, all of the, all the deyiriksə. Ancaq whole towns deyiriksə də, yəni bu şəhərdə tutaq ki, bunun hər hansı bir hissəsi tutaq ki, deyək ki, dörddə biri təsirləndi, dörddə birinə təsir etdi. Amma bəzisini təsir etmədi mənasında gedir. Müxtəlif mənalarda istifadə olunur. Sonra baxırıq, indi isə every-nin içə. Every, each, hər ikisi biri deməkdir. Hər biri mənasındadır. Often we can use every or each with little difference in meaning. Yəni, nə deməkdir? Biz tez-tez every-nin içi, yəni kiçik, mənada kiçik fərqlə istifadə edə bilərik. However, we use every with almost virtually. Yəni, biz every-ni almost-la virtually-nə istifadə edərik, amma iki istifadə etmirik. Yəni, vurgulamaq üçün, vurgulama to emphasize, vurgulamaq üçün biz orada virtually-dən almost-dan sonra every-ni istifadə edə bilərik. Əgər biz bir qrupu tamamilə göstərmək istəyiriksə. Almost every visitor stopped and stared. Yəni, tamamilə mənasında burada, yəni təxminən bütün ziyarətçilər dayandılar və stared nə deməkdir? Gözünü zilləyib baxmaq deməkdir. Yəni tamaşa etdilər mənasındadır. Amma almost each olmaz. Virtually each olmaz. With a plural noun when every is followed by a number. Əgər cəm isimlə işlənirsə üzərinə sonra yəni say gəlməlidir. Və həmçinin few da verə bilərik. İndi aşağıda göstərəcəm indi mən sizə. I go to the dentist every 6 months. Mən diş həkiminə hər 6 aydan bir gedirəm mənasıdır. Amma each 6 months istifadə etmirik. With abstract uncountable nouns such as chance, confidence, hope, reason, sympathy to show a positive attitude to what we are saying. Dediyimizə müsbət münasibət bildirmək üçün, müsbət münasibət bildirmək, göstərmək üçün biz mücərrəd sayılə bilməyən isimlərlə istifadə edə bilərik every-ni. Məsəl üçün, she has every chance of success in her application for the job. Onun iş üçün, yəni işə başvurma üçün, yəni işə işə başvurmaq deyirlər də. Buna yəni işə başvurmaq üçün uğurun hər bir şansı var. Bu mənada artıq yəni every-dən sonra sayılə bilməyən mücərrəd isimlər istifadə oluna bilər. In phrase referring to regular or repeated events such as every other kilometer, every single day. Yəni ifadələrdə hansı ki müntəzəm və yaxud necə deyim, təkrarlanan hərəkətlər üçün biz every-ni istifadə edirik bu aşağıdakı ifadələrlə. Məsəl üçün, every other, every single day, every other kilometer, every so often, every few months. Bu şəkildə, yəni, every now and again, occasionally deməkdir, yəni, təsadüfə mənasındadır. Yəni, bunu biz istifadə edə bilərik bu ifadələrlə nəyə vurgulamaq üçün? Müntəzəm baş verən və yaxud təkrarlanan hadisələr üçün istifadə edə bilərik. We use each before a noun or one to talk about both people and things in a pair. Biz
cüt olan əşyalar və ya insanlar üçün istifadə edə bilər. Yəni cüt dediyimiz. I only had two suitcases. Yəni gördüyünüz kimi burada mənim deyil, iki dənə. Mənim sadəcə iki dənə çamadanım var. But each one weighed over 20 kilos. Ancaq hər biri 20 kilodur. Həmçinin biz bədən üzvlərimizin hansısa iki dənədirsə, biz ona da iç, onlardan biri deyiriksə də iç deyəcəyik. Bədən üzvləri, məsəl üçün gözlərimiz, əllərimiz, ayaqlarımız, bu şəkildə, yəni qulaqlarımız, bunlar iki dənə olan hər birinə, iki dənə olan hər biri demək istəyirsə, iç istifadə edirik. Burada. I asked many people and each gave the same answer. Mən çox insandan soruşdum və hər biri eyni cavabı verdi. Burada biz həm each deyə bilərik, həm də everyone gave the same answer. Yəni, iki və ikidən çox hərəkətlər üçün biz each istifadə edə bilərik. Every-ni isə ikidən çox hərəkətlər üçün istifadə edə bilərik ki, onlardan biri mənasında gedir. Və həmçinin bir sözün, bir şeyi nəzərinizə çatdırın ki, every heç vaxt təkcə işlənməz. Every-dən sonra mütləq şəkildə isim gəlməlidir. Amma each özü tək istifadə oluna bilər. Məsəl üçün, deyə bilərik ki, each wants to talk to you. Məsəl üçün, there are five persons in the yard. Each wants to talk to you. There are five persons in the yard. Biz deyə bilmərik ki, every wants to talk to you. Deyə bilərik, everyone wants to talk to you. Bu şəkildə istifadə edə bilərik. Yəni, iş ilə evrinin fərqi əslində, yəni, bir onu nəzərdə saxlamalısınız ki, iki dənə əşya üçün, iki dənə üçün, ikisindən biri mənasında biz iş istifadə edirik. Və yaxud beşindən biri mənasında yenə də iş istifadə edə bilərik. Amma every olarsa biz 3 plus, yəni 3-dən çox olarsa, 3-dən olarsa, 3-dən çox olarsa biz ona every-ni istifadə edirik. Onlardan biri mənasında istifadə edirik. Tapşırıqları dediyim kimi, həm bu tapşırıqları, həm də lazımlı digər kitablarda olan tapşırıqların hamısını test şəklində salmışam. Qruplarda, yəni qrupumuza istifadə edəcəyik. Növbəti mövzumuz bizim 52-ci bölmədir.